operativ qərargah xəbər verdi. Bugünə olan yoluxma sayı açıqlandı. Neçə nəfər virusdan öldü? Ətraflı videoda. Xəbərə keçməmişdən öncə kanala abunə olmağı və bəyənməyi unutmayın ki, xəbər hər kəsin qarşısına çıxsın. Azərbaycan Respublikasında koronavirus infeksiyasına 1315 yeni yoluxma faktı qeydə alınıb. Virusdan 1850 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan Yeni Sabah azı verilən məlumata görə COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 19 nəfər vəfat edib. İndiyədək ölkədə ümumilikdə 601.028 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 571.088 nəfər müalicə olunaraq sağalıb. Virusdan 8.038 nəfər vəfat edib. Aktiv xəstə sayı 21.902 nəfərdir. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 11.799 nəfər təşkil edir. Ötən müddət ərzində isə ümumilikdə 5.644.853 test aparılıb. Mərtəbə olaraq mövzunu diqqətdə saxlayacağıq. Ölkədə və dünyada olan xəbərlərdən anında xəbərdar olmaq istəyirsinizsə, kanala abunə olub bildiriş butonunu açmağınız kifayətdir.